Rusiya sülh məramlıları Kəlbəcərə 145 ton humanitar yükün çatdırılmasını təmin edib. Axaraz xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Sosial obyektlərin, yaşayış evlərinin, enerji və su təchizatı sistemlərinin bərpası üçün KAMAZ markalı 15 hərbi yük maşınından və müşayiət edici nəqliyyat vasitələrindən ibarət Rusiya Humanitar Reaksiya Mərkəzinin 12-ci karvanı Suqovuşan Kəlbəcər marşrutu üzrə hərəkət edərək 145 ton yükü Kəlbəcər rayonuna çatdırıb. Yük enerji təchizatı sistemlərinin bərpası üçün qida, tikinti materialları və elektrik avadanlıqları, tikinti avadanlığı və digər materiallardan ibarət olub. Məlumatda bildirilir. Nazirlik ümumilikdə 2100 tondan çox yük daşındığını açıqlayıb. Yük çatdırılması Azərbaycan, Rusiya, Ermənistan arasında ötən il noyabrın 10-da imzalanmış üçtərəfli bəyanata əsasən gerçəkləşdirilib deyə məlumatda qeyd olunub.